materialımızı. Şəmkir sakini Məhsəti Aslanovanın mənzilindən oğurluq bir göz qırpımında baş verib. Amma ev sahibi talandan bir neçə gün sonra agah olub. Özünün və evində qonaq olan şəxsin qızıl zinət əşyalarını yerində tapmayan qadın birbaşa polisə üz tutub. Sabahsı mən istədim çıxardım qızıllarımı taxam, baxdım gördüm qızıllar yoxdur. A, bu qızıllar necə olubdur? Qonaqdan soruşdum, dedim Məhsəti, mən də səndən getmişəm, səndən qayıtmışam, mənim sumkam da tökülmüşdü. Baxdım, bijuteriyalar yoxdur. Qonaq açdı öz sumkasını. Açanda dedi, Məhsəti, gümüşlərim yoxdur, mənim ucu evə oğru girib. Oğurluğun üstünü açmaq üçün hadisə yerinə gələn polisin ilkin araşdırması evdən 4000 manat dəyərində qızıl, eləcə də 400 manat civarında bəzək əşyalarının oğurlandığını ortaya çıxarıb. Məlum olan həm də oğrunun kimliyi olub. Zərər çəkənin qonşusu 23 yaşlı Emin Səfərli şübhəli şəxs qismində saxlanılıb. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat istintaq tədbirləri nəticəsində cinayəti törətmiş şəxsin əvvəllər oğurluq maddəsi ilə məhkum olunmuş Şəmkir rayon sakini Səfərli Emin Bahadıroğlunun olması müəyyən olunmuşdur. 4 sentyabr 2017-ci il tarixdə Səfərli Emin Bahadıroğlu şübhəli şəxs qismində tutulmuşdur. Hazırda əməliyyat istintaq tədbirləri davam etdirilir. İstintaqın gedişində Emin Səfərli əməlini etiraf etməklə oğurladığı əksər bəzək əşyalarını da istintaqa təqdim edib. Qonşumuz idi, qapı bir qonşu. Hər gün çölə zada çıxanda görürdüm, üstündə zada qızıl. Bir gün elə oldu, çölə çıxdım, evlərində qonaq var idi. Çölə çıxanda gördüm ki, maşın yoxdur. Bildim ki, arası gedibdilər. Gəldim, tez aynanı açdım, çəhər girdim. Sürmədən bir də güzgün qabağından. Qızılı götürdüm də təzdən elə aynadan da çıxdım, qaçdım, getdim. Əvvəllərdə eyni əmələ görə məsuliyyətə cəlb olunan Emin Səfərlinin barəsində yenidən cinayət işi başlanılıb.